Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Sizlər üçün Binə qəsəbəsində 160 nömrəli marşrutun son dayanacağına 200-250 metr məsafədə marşruta çox yaxın, məktəbə, marşruta, bağçaya çox yaxın olan bir ərazidə sizlər üçün gözəl, möhtəşəm bir 3 otaqlı evimizin təqdimatına gəlmişəm dəyərli izləyicilərimiz. Gördüyünüz kimi evimizin çöl görünüşüdür, həyət yanı sahəsi də orada olan bağ hissəmizdir. Evimizin soluna da arxasına da keçidi var. Podvalının bütün otaqların altına keçidi var dəyərli izləyicilərimiz. Gördüyünüz kimi evimizdə dövlət suyu mövcuddur. Qaz, işıq, internetinə qədər var, mövcuddur və daxil olaq evimizin içinə sizə tanış edeyim. Bir də evimizin gözəlliyinə baxın. Daxil olduqda gözəl belə bir dəhliz qarşılayır bizi. Gözəl dizayn verilib evimizə. Solda bizi dəyərli izləyicilərimiz geniş bir qonaq otağı qarşılayır. Yəni genişliyinə baxın, çox möhtəşəmdir həqiqətən evimiz. Çox şirin evdir. Trisentin yerinə qədər yığılıb, lüstruna qədər qoyulub gizli işıqlar, spotlar, şəbəkə, panorama, pəncərə və burada mətbəximiz. Tam olaraq görə bilirsiniz. Şəbəkə pəncərə ilə. Burada bir geniş yataq otağımız. Burada ikinci bir yataq otağımız. Burada isə sanzer hamamımız, bütün aksesuarlar qoyulub yaşayışa tam hazır vəziyyətdə. Qiymət isə 62 min manata satışa çıxıb. Real alıcıya gözəl bir endirimimiz olacaq. Ətraflı məlumat üçün əlaqə saxlayarsınız inşallah.